Deməli, gəl bura, Məhəmməd, gəl bura. Deməli, hal-hazırda polis əməkdaşları artıq gəliblər, Səhiyyə televiziyasının qarşısındadılar və biz düşürəm indi aşağıya Məhəmmədlə bərabər polis əməkdaşlarına Məhəmmədi təhvil verəcəm. Hə, Məhəmməd? Polis əməkdaşları da çox güman ki, Məhəmmədi Sosial Xidmətlər Agentliyinin sığınacağına aparacaqlar. Yəni, bu gecə orada qalacaqsan, sabah inşallah məsələlər öz qaydasına düşəcək. Yaxşı, gəl gedək. Olaraq üzərimizə düşən missiyanı həyata keçirdik. Polis əməkdaşlarına Məhəmmədi təhvil verdik və polis əməkdaşlarına da Məhəmmədin intiharı cəhd etməsi barəsində olan əlimizdə olan o video ilə bağlı da məlumatı mən bildirdim. Hər halda bundan sonrası artıq hüquq mühafizə orqanlarının üzərinə düşən bir işdir. İnanıram ki, Məhəmməd üçün yaxşı olacaq.